Hər vaxtınız xeyir olsun. Kanalıma xoş gəlmisiniz. Bugünkü videomuz 6-cı sinif ədəbiyyat dərsininə aid olan 1-ci cığır mətnidir. 1-ci cığır mətnini oxuyub bərabər təhlil edəcəyik. Elə isə gəlin başlayaq. Südəbə xala həmişə səhər tezlən durar, uşaqları qalxanadakı lazım olan işləri görər, onlar üçün çay çörək hazırlayardı. Bu səhərdə hamıdan qabaq oyandı. Qalxmaq istədi. Alma gördü, canı ağrıyır. Durmağa da hə həvəsi yoxdur. Bildi ki, xəstələnib. Yerinin içində astadan öz-özünə danışdı. Mən durmasam iş açmaz. Gedim bulaqdan su gətirəm, çay qoymaq lazımdır. Hələ uşaqlar əl üzlərini də yuyacaqlar. Sən demə, evdə qoca nənə oyaq imiş. Ayşuda bə yaman qar yağıb dedi. Əynini qalın elə. Canında üşütməsin, Sədabə xala dedi. Tərs kimi özüm də xəstələnmişəm. Eləsə durma yerindən. Qoca nənə Südabə xalanın qalxmasına etiraz etdi. Və sevin işi necə olsun. Maşallah, yəkör uşaqlardır. İndi onları qaldıraram. Hərəsi bir üçün qulpundan yapışar. Mən özüm də evdə. Südabə xala razılaşıb yerinə uzandı. Qoca nənə turub geyində. Sonra nəvələrindən birinin çarpaxına yaxınlaşdı və onu dımşıkladı. Elxan, Elxan, dur. Get bulaqdan su gətir. Çay qoya, xörək hazırlayaq, dedi. İlxan durdu. Bir dəqiqənin içində geyindi. Vədrəni götürüb eşiyə çıxdı. Vətərcə də əsasən içəri gəldi. "Buy, o qədər qar yağıb ki," dedi, "yol iz görünmür. Qoy bulağa iz düşsün, sonra gedərəm." Qoca nənə o biri növbəsinə yaxınlaşdı. "Kəmran, Kəmran, dur get bulaqdan su gətir. Çay qoya, xörək hazırlayaq." Camron oyanıb qaxdı. Tezcə əsasə çəyəri gəldi. Vay, o qədər qar yağıb ki, dedi. Yol iz görünmür. Qoy bulağa iz düşsün, sonra gedərəm. Qoca nənə indi də o biri nəbəsinin çarpaısına yaxın durdu. Nargilə. Ay nargilə. Dur get bulaqdan su gətir, çay qoya, xürey hazırlayaq. Heç əlimiz yumağa da suyumuz yoxdur. Nargilə durub geyindi. Balaca küləncini, cinnalı beşiyə çıxdı. Tezcə də geri qayıtdı. Hoy, o qədər qar yağıb ki, dedə, yol iz görünmür. Gəl bulağa iz düşsün, sonra gedib gətirərəm. Qoca nənə lap dilxor oldu. Qorxurdu ki, gecədə yolda izlə qara batıb qala. Bəs indi necə etsin? Məcbur olub balacan evəsinin yatdığı çarpayə yaxınlaşdı. Ay Aslan, Aslan, tur git bulaqdan su gətir, çay qoyub içək. Evdə bir gilədə suyumuz yoxdur. Aslan yerindən sıçrayıb qalxdı, tezcə geyində Vidrəni götürüb eşiyə çıxdı. Qoca nənə ilə Südabə xalanın gözü qapıda qalmışdı. Onları ilə gəldirdi ki, aslan da indici geri qayıdacaq. Bir az keçmişdi. Qoca nənə pəncərənin qarşısına gəldi. Bulağa gedən qarlı yola baxdı. Ayaqlarını uzun boğaz çəkmə geyinmiş nəvəsinin qara bata-bata getdiyini görcək xoşbəxtliklə gülümsədi və ürəyində dedi: "Mənim qoçaq balam, oxumaqda da, işdə işte də mənim birinci balam." bədällikdə bu da bizim dərsimizin sonuydu. Gördüyünüz kimi ayçaqlar <coughs> digər nənələr nə qədər aslanın böyük olmaqlarına baxmayaraq onlar nənənin tapşırığına, buyruğuna əməl etmirlər, tənbəllik eləyirlər və su gətirməyə getməkdən imtina edirlər ki, birinci cığır düşsün. Amma asan onlardan yaşca balaca olmağına baxmayaraq məsuliyyətlə davranaraq bədərəni götürür və yolda cığır olmasın, yəni iz olmasın, olmamasına baxmayaraq gedir və suyu gətirir. İndi isə gəlin bir az da müəllif haqqında məlumat verək. Müəllifimiz Nərman Süleymanov müasir uşaq ədəbiyatının görkəmli nümayəndələrindən biridir. O əsərlərində müasir həyat problemlərinə toxunmuş, yadda qalan maraqlı əsərlər, bitkin obrazlar yaratmışdır. Onun hər bir hekayəsində insan həyatının əhəmiyyətli anları təsvir olunmuşdur. Nərman Süleymanov öz əsərlərində uşaqlara xeyirxahlıq, humanizm tərbiyə etməyə çalışmışdır. Onun hekayələrində müxtəlif xarakterli uşaqların həyatından, onların nənəvi dünyasından söhbət açılmışdır. Mənfi əsasən uşaqların təlim-tərbiyəsini, əxlaqi keyfiyyətlərini ön plana çəkmiş, bir şəxsiyyət kimi formalaşmalarını arzulamışdır. Nə Elməz Seymanovun əsərləri dünyanın bir çox dillərinə tərcümə olunmuş, kiçik yaşlı oxucular tərəfindən maraqla qarşılanmışdır. Biləlikli uşaqlar, bu da bizim videomuzun sonu idi. Hoşunuza gəldisə, videomuzu bəyəndinizsə, like atmağı və rəy bölümündə fikirlərinizi mənimlə bölüşməyi unutmayın. Digər videolarda görüşmək izrə, hələlik.